tohumlar, əqidə daşlar. Bugün biz Azərbaycanın çox ləyaqətli, vətənsevər, qiymətli bir gənc övladını torpağa tapşırırıq. Xəlqi Hüseyn təkcə atasının, ailəsinin oğlu deyildi. O, bu millətin oğlu idi. Erkən gənc yaşlarından milləti üçün, dövləti üçün, Azərbaycanda ədalətin bərqərar olması üçün, azadlıqların bərqərar olması üçün, təkcə o özünün iki körpəsi üçün yox, bütün azərbaycanlı balaların yaxşı yaşaması üçün mübarizəyə sarıldı. Çoxsaylı əqidə dostları qazandı, şərəflə yaşadı, çox təəssüf, çox az yaşadı. Hamımız çox ağır bir sarsıntı keçirmişik bu ölümdən. Çox gənc idi fərqi, nə yaşamışdı, nə görmüşdü. Həyat qabağdaydı. Böyük arzuları vardı. Azərbaycanla bağlı, milləti ilə, ailəsi ilə bağlı arzuları vardı. O arzularına yetişə bilmədi xəlqin. Amma yaşadığının hamısını qürurla, şərəflə, hörmətlə yaşadı. Və təsadüfü deyil ki, bu gün indi onu yalnız xanlar, kəndlilər son mənzilə yola salmır. Bugün biləsiniz burada Bakıdan, Azərbaycanın onlarla bölgəsindən onun dostları bu dəfn mərasimində iştirak edir. Deməli ki, xalq üçün edilənlər xalq tərəfindən qiymətləndirilir. Xalqını bu qədər dəlicəsinə sevən bu gənci vətən torpaqları da qucaqlayacaq, bağrına basacaq və fərqində olacaq ki, bugün onun bağrına bastığı, onu gerçəkdən sevən bir azadlıq fədaisi idi. Bir Azərbaycan fədaisi idi bugün o torpağa qovşan. Çox təəssüf ki, xəlqi də bir çox həmvətənlərimiz kimi yarıtmaz səhiyyə sisteminin qurbanı oldu. Mən bunu deməliyəm. Xəlqinin beyninə qan sızanda bir həftə ərzində bu bacarıqsız səhiyyə sistemi ona düzgün diaqnoz qoymadı. Yanlış müalicələrlə bu gənc adamı bitirdilər. Xəlqi həm də bunun üçün mübarizə aparırdı ki, onun kimi başqa günahsız insanlar bu şəkildə məhv edilməsin. Amma gəldi, öz başına da gəldi. Bəli, biz hər birimiz bu haqsızlığın qurbanı ola bilərik. Xəlqi bacardığı qədər bu cavan ömründə bu haqsızlığı durdurmaq üçün çalışdı və ona görə də millətinin böyük sevgisini qazandı. Və bu günləri bizim hamımızın qəlbində böyük bir qüssə var ki, o arzularına yetişmədi. Onun övladları xəlqinin arzuladığı Azərbaycanda yaşadığını o görə bilmədi. Amma içimizdə bir dərin bir əzim var, qətiyyət var. Allahın köməkliyi ilə, millətimizin təpəri ilə, xəlqinin yarımçıq qalmış arzularının hamısını gerçəkləşdirəcəyik. Xəlqinin özünün yaşaya bilmədiyi o gözəl Azərbaycanda, o firavan, ədalətli Azərbaycanda onun övladları böyüyəcək. O övladlar bu qısa ömürlə, atalarının bu qısa ömrü ilə fəxr eləyəcəklər. Vəlixan bəy hər zaman oğlu ilə fəxr eləyəcək. Biləcək ki, oğlu bir tarix yazdı. Qısa oldu bu tarix, amma şərəfli bir tarix yazdı. Bütün Azərbaycanın sevgisini qazandı. Allah rəhmət eləsin xəlqiyə. Allah millətimizə yalnız və yalnız o təpəri qismət eləsin ki, bütün ədalətsevər insanlarına sahib olub, torpağına da sahib olsun. İndi burada Vəlixan bəy göstərdi qardaşını, dedi ki, onu Kəlbəcərdə şəhidlərin arasından tapıb çıxardım. Şəhidlərin arasından qardaşını tapıb çıxarda bildi, amma xəlqini bu yaramaz səhiyyə sisteminin əlindən çıxarda bilmədi. Görürsünüzmü? Vətən üçün igidlər verən bir ailədən söhbət gedir. Vətən üçün qurban verən bir ailədən söhbət gedir. Və bir şərəfli millətdən söhbət gedir. Xəlqiyə dayaq duran, xəlqiyə qiymət verən, bugün Azərbaycanın hər bölgəsindən bura gələn hər bir şəxsə təşəkkür edirəm. Bildirmək istəyirəm ki, sizlər haqqa dayaq olduqca bu millətin içindən hələ çox-çox xəlqilər yetişəcək və bu millət haqq elədiyi ucalığa qovuşacaq. Allah xəlqiyə qəni-qəni rəhmət eləsin, ruhunu şad eləsin.